Xəbər verdiyimiz kimi xalq artisti Ramiz Novruz ötən gecə dünyasını dəyişib. Axşam az aktyorla vidala mərasiminin harada olacağı ilə bağlı mərhumun çalışdığı Akademik Milli Dram Teatrı ilə əlaqə saxlayıb. Bildirilib ki, teatrda vidala mərasimi olub-olmayacağı hələ sual altındadır. Bunun üçün Mədəniyyət Nazirliyindən xəbər gözlənildiyi vurğulanıb. Rəmis Novruzun ailə üzvləri isə jurnalistlərə açıqlamasında aktyorla vidala mərasiminin teatrda olacağını deyiblər. Qeyd edək ki, xərçəx xəstəliyindən əziyyət çəkən aktyor 67 yaşında dünyasını dəyişib.